Biz mart ayının 21-i Hacı ilə uzun müddətli ailə görüşünə getmişdik. Biz fevralın 25-i Hacı ilə qısa müddətli görüşə getmişdik və mart ayının 21-i də ailə görüşü idi, 3 günlük uzun müddətli. Biz həmin zaman getdik. 3 gün qalmaq üçün məlumdur və məlumdur ki, orada da yeməklər gec-gec götürülür, sovqat gec-gec götürüldüyü üçün elə biz həm orada istifadə eləməyimizə, həm sonra hacının özünün kamerasını aparmağı üçün yemək aparırıq. Həmin bu yeməkləri hazırlamaq, orada istifadə etmək üçün sumkanı yığmaq uzun müddət çəkən bir proses olduğu üçün, yəni biz həmin günü 2 gün yemək hazırlamağa başımız qarşı, həm o zaman da Abbas da qardaşına, daha doğrusu Həsənə dedim ki, orada Abbasın oynaması üçün oyuncaq yığ ki, çünki 3 gün böyük adam sıxılır orada qalmağa, yəni uşaq orada sıxılmasın. Qardaşı onun üçün sumkaya oyuncaqlarını yığdı. Yenə deyirəm, bizim başımız mətbəxdə yeməyə qarşı, onlar balaca orada öz oyuncaqlarını, nələr oynayır, sumkaya nə atar, xəbərimiz olmayıbdı. Biz görüşə getdik, Qobsa həbsxanasına daxil olduq. Bütün veşlərimizi iki yerdə bizdə yoxlanılır. Bir yerdə, məsələn, yeməklər yoxlanılır, paltarlar yoxlanılır və ora daxil olanda deyirlər, şəxsi əşyalarınızı götürün, keçin. Orada da xanım yoxluyur bizim əşyaları. Mən özümə aid olan şəxsi əşyaları keçirdim, xanım yoxladı. Bütün yerdə qalan əşyaların hamısını oranın işçisi, iki nəfər kişi işçilərdir. Onlara verdik, onlar yoxladılar. Bütün bizim bu sumkaların içərisində Abbasın bu sumkası, oyuncaq sumkası da var idi. Yəni, hamısını biz əllərinə vermişik, yoxlayıblar. Yoxlandı, yarım saat, bir saat ərzində demək olar, əksər sumkalar bizə təhvil verildi. Hətta bu sumkada təhvil verildi. Abbas çıxardı oyuncaqlarını, oyuncaqlarla oynadı. Bir müddət keçəndən sonra, haradasa təxminən yarım saat keçdi bu sumkanı verəndən sonra. Oranın işçiləri gəldi, hacını çağırdılar ki, bəs uşağın oyuncaq çantasının içindən telefon aşkarlanıbdır. Abbasın evdə işlədəcəyi Nokia markalı işləməyən xarab telefonu var. Ondan arada danışır, göy atası ilə danışır. Mən dedim, Nokia telefondur, xarab telefondur, Abbasın telefonu. Dedilər, yox, Samsung markalı. İnanın, həqiqətən heç ağlıma gətirə bilmirəm ki, Samsung. Bir anlıq düşündüm ki, yəqin mən markaları səhv salıram. Axı, bunun telefonu Nokia olmalı, bu Samsung niyə deyirlər? Hacı dedi, gətirin, göstərin, görək nə telefondur. Göstərəndə təəccüb elədim. Yəni, bir ixtiyarsız olaraq dedim, bu Abbasın babasının telefonudur. Biz 2 gündür bu telefonu axtarırıq. Həqiqətən Allah hər bir şeyə şahiddir və nə ki, bizim evdəkilər bizə bir gün əvvəldən qonaq gəlmişdi, yaxın bacılardan biri. Həmin o da şahiddir bu hadisəyə ki, biz bir gün əvvəldən baba dedi ki, telefonum yoxdur, telefonu axtarırdıq. Evdə nə qədər, məxsusən babanın otağında axtarırdıq, hamı evdə hər kəs axtarırdı ki, bu telefonu tapaq görək hara qoyub, Abbas hara qoyub. Çünki bu telefon işlətmir, qaynatan işə başqa telefon aparır. Bu, sadəcə düzdür, daxilində nömrə var. Ancaq qaynatam işdən gələndən sonra orada sosial şəbəkələrə baxır, Facebookdan istifadə edir. Günüz Abbasın olur o telefon, YouTube-a baxır, iqra oynayır. Axşamlara babanın telefonu olur. Ona görə baba dedi, bəlkə Abbas götürmüş olar. Dedik, yox, heç Abbas sizin otağa keçməyibdir, yəni bu telefonu götürməyibdir. Telefonu görəndə nazorlarım əlində dedim, qaynatam 2 gündür bu telefonu axtarır, sən demə burada çıxıbdır. Nəsə dedilər ki, həfsə bu izahat yazılmalıdır. Acı dedi, heç bir problemi yoxdur. Amma dedi, siz də özünüz də şahidsiz ki, bu balaca sumkanın içində Samsung Grand Prime markalı. Onu da bilənlər bilir ki, iri ölçüdə bir telefondur. Yəni, o telefon, yəni bizim məqsədimiz gizlətmək, ora telefon keçirmək olsa, əlbəttə ki, onu hansısa yeməyin içində və ya gizli bir yolla keçirərik. Bunu bu uşağın sumkasına və əgər onu gizlətmək fikrimiz olsa, biz bunu niyə sizin əlinizə veririk ki, bunu rahat şəkildə yoxlayasınız? Onlar da dedi, heç bir problem yoxdur, bilirdi ki, yəni açıq-aşkar.
əldə olubdu bu telefon. Mən izahat yazdım orada. Telefonun daxilində Baksel nömrəsi var idi. Məndən izahat götürənlər soruşdular ki, nömrə necədir? Dedim, vallahi bilmirik biz onun nömrəni. Çünki aylarla da ora kondur yüklənmir, aylar da o telefondan istifadə olunmur. Yəni, sönübdür. Nə miqabayt var? Hətta onda deyim ki, zaryatqada sönmüşdü. Özəri öz telefonların adapteri ilə onu zaryatqaya qoydular, açıldı. Uşaqlar çox oynamasın deyə o telefon koda qoyulmuşdur, hətta kodunu da verdim ki, yəni kod budur. Kodunu da açdılar, gördülər, həqiqətən telefon zaryatka sönüb. Dedim, nömrə, dedim, nömrəni bilmirəm, çünki istifadə olunan bir nömrə deyil. Məndən izahat götürən insan bəlkə də inanmadı mənə, ya dəqiqləşdirmək istədi, necəsə. Yəni, həmin o telefondan götürdü, öz nömrəsini yığdı, orada yazıldı, şəbəkədə qeydiyyatda deyil. Yəni, o bir daha sübut elədi ki, həqiqətən bu nömrə işləyən nömrə deyil. Deyirəm, ya onu siz iki yolla bilə bilərsiniz, ya kontur yükləyəsiniz, bu nömrə açılsın, aktiv olsun və yaxud evə zəng edeyim, bəlkə heç qaynana da dedim, bilməyəcək. Bəlkə harası qeyd eləmiş olar, onda sizə deyər. Dedilər, hə, problem yoxdur. Sağ olsunlar, zəng elədilər evə, qaynanamı götürüb. Qaynanama deyiblər ki, Taliyyəcinin sumkasından, yəni ailəsinin çantasından telefon aşkarlanıb. Eynən mənim dediyim kimi bir ixtiyar olaraq qaynanam deyir, vay, onu iki gündə yoldaşım o telefonu axtarır, o necə gedib ora çıxıb. Onu aparsa, Abbas aparıbdır. Hətta biraz... Necə deyim, çaşdırmaq mı, yoxsa belə şübhəyə salmaq mı deyim, qaynanama deyiblər, bəlkə böyük uşaqlar aparıbdır o telefonu, qaynanam deyib qətiyyən ola bilməz. Çünki uşaqlar böyükdürlər, bilirlər ki, ora belə bir şeylər aparmaq qadağandı, onlar onu eləməz. Sadəcə, baba evdə olmayanda Abbas ondan YouTube-dan istifadə edir. Yəni, mən orada nə demişəmsə, eynən o sözləri, onlar da özləri də şahid oldular ki, mən qaynanamı görməmişəm, mən necə demişəm, yəni eyni o sözləri qaynanam deyib, bəs nömrə necədir? Deyib, vallahi istifadə olunmur o. Mən bilmirəm. Mənə yenidən zəng edin, mən yoldaşım işlədir. Ondan zəng edin və nömrəni öyrənim. Bir də qaynatama zəng edib, o nömrəni qeyd edib işləyə, ona görə o nömrəni deyibdir. Ondan sonra onlar qeyd aparıb, ki, həqiqətən də izahat yazıldı, biz heç inanmazdıq ki, yəni bunu bu qədər böyüdərlər. Çünki hər birimizə də məlumdur ki, bu hətta siyasi məhbus ailələrində də belə bir şeylər olub, biz maraqlanmıq, yəni bizə çatan məlumatda dəfələrlə siyasi məhbus ailələrində bu təsadüf hallarda belə bir şey olub. Bir də onu qeyd edim ki, yəni bizim bu sumkaların içində Abbasın özünün oyuncaqları yığmağı, bir bu sumkadan telefon, bir də baxın bu təsbihləri, evdə olan təsbihlərlə Abbas oynayır əksərən. Bir də bu təsbihlər çıxıbdır. Heç bunu mən görməmişəm, yəni orada heç bizə də vermədilər bu təsbihləri. Bəzi ora icazə olmayan əşyalar onlar özlərində saxlayırlar, 3 gün sonra bizə təhbir verirlər. Bunu bizə çıxanda verdilər ki, yəni bu da aparılmış, buna icazə yoxdur. Yəni bu da yenə də gülməlidir. Taliyyə orada 2 nəfərlə qalır, biz buna bu qədər təsbih aparmaq məqsədimiz yoxdur, fikrimiz yoxdur. Aparsaq bir ya 2 dənə təsbih apararıq. Bu da onu sübut edir ki, uşaq yəni bunu oyuncaq bilib, bunu telefonu, sumkasını götürüb atasının yanına aparmışdı. Yəni bu da həmin o çantada çıxmışdı. Bunu heç bizə demədilər. Sadəcə çıxanda bizə təhvil verdilər ki, belə bir şey də gətirib Abbas. Hacı orada yenə də qeyd elədi ki, yəni bilirsiniz ki, bu bizim qətiyyən belə bir məqsədimiz olmayıbdır. Yəni, gizim telefon gətirmək fikrimiz yoxdur. Onlar da normal qəbul edirdilər. Yəni, heç nə, orada heç nə fikrimizə gəlmədi ki, bunu mediaya çıxaralar, bunu böyüdələr. Yəni, bu ilk dəfə olan bir şey, cərmə ilə ötən bir şey, yəni, yenə deyirəm, siyasi məhbus ailələrində hamısına olan, bu, onu göstərir ki, Taliyyə qarşı, yəni, bunlar qəzəblidirlər, bunlar qəstənlə belə edir. Taliyyə orada dəfələrlə vurğuladı ki, mən istəyirəm sakitçilik olsun, yəni, heç bir problem yaranmasın, özləri qəstənlə bu məsələni böyüdürlər, yəni, hər hansı bir məsələni. Bir də mənə, yəni bəzi insanlar məni qınıyır, belə düşünürlər ki, mən özüm qəsdən içəri telefon keçirmək qəsdim olubdur. Birincisi, buna Allahım şahiddir, yəni biz yalan danışmırıq. İkincisi də, mən onu demək istəyirəm ki, əgər mən
hansı bir xanım, hansı kim o həyat yoldaşına həbsxana kimi özü ən ağır şəraitdə olan həbsxanada olan yoldaşına problem yaratmaq istəyir. Bir halda ki, 3 aydır bu problem yoldaşının başından əksik deyil. Gah aclıq, gah əziyyətlər, gah mənəvi işgəncələr olan yoldaşına bu yenidən bir problem yaratsın. Bu həqiqətən ya necə deyim, bu mənim ağlıma ya bəlkə də kimsə özü öz fikri ilə bunu götürübdü. Yəni özü bəlkə də eləyər, amma mən qətiyyən belə bir şey eləmərəm ki, yəni mən yenidən yoldaşım biz o 3 ay ərzində biz ailə daxilində nələr yaşadıq, nələr hiss elədik, yəqin bu insanlar onu çəkməyib, o əziyyəti, o əzabı hiss eləməyiblər deyə ona görə onlara rahat da danışmaq üçün yoldaşı üçün telefon keçir. Mən yoldaşım üçün telefon keçirsəm onun adapteri olar, bu nömrə işlək vəziyyətdə olar. Orada internet yox, mən onu nə məqsədlə aparım? Nömrə işlək deyil ki, oradan biz megabayt götürək, internetdən istifadə. Yəni, bunların heç biri yoxdur. Və yəni, hər bir şeyə yenə deyirəm, Allah şahid olduğu kimi bizdə yalan olmadığı üçün ona görə mən orada nələr demişəm, qaynanam da eyni sözləri təkrar edibdir. Biz həmin günü heç nə hiss eləmədik. Səhəri günü bəs xəbərlərdə bu haqda danışırıldığı bildik ki, yəni Xəzər TV, Space TV, Real TV bunlarda bu barədə məlumat verilibdir. Hətta görün, necə gülünc bir başlıqlarla Leyla İsmailzadə həbs olundu, saxlanıldı, bu adlarla saxlanıldı. Yəni, çöldə nə qədər insanları bunlar narahat ediblər. Özdə orada penitensiyar xidmət qeyd edib ki, qısa müddətli görüşə. Biz qətiyyən qısa müddətli görüşə fevralın 25-i getmişik, qətiyyən biz martın 21-i qısa müddətli yox, uzun müddətli. Tutalım, mən orada saxlanılmışam, bəs bu 3 uşaq, hətta onu da yazıblar, güya qaynatası gedib uşaqları həbsxanadan götürmək istəyib Qobustandan. Orada söyləyiblər ki, tali 3 uşaq taliyin yanındadır, Leyla aparılıbdır. 3 uşağa tali orada sakit halda baxa bilərmi? Körpə, yəni belə onların öhdəsindən acı gələ bilərmi? Yəni onları bəzi istəklərini yerinə yetirmək mümkün deyil və bir halda ki, taliyin yanında yoldaşını həbs edib apararlar, o da sakit bir halda uşaqlarını orada saxlaya. Yəni gülünc-gülünc həqiqətən orada başlıqlarla yazılırdı xəbərlər. Mən həbsxanadan çıxandan sonra bunların hamısını bilmişəm, bu başlıqların belə verilməyini. Bu qədər insanların haqqına girmək, bu qədər insanları narahat eləmək özləri üçün, yəni həqiqətən necə deyim, gülünc doğuracaq, özlərini bir daha insanların bu xalqın gözündən salmaqdan başqa bir şey deyil. Penitensiyar xidmətinin demək olar peşəsidir, adət halını alıb yalan danışmaq. Yəni biz penitensiyar xidmətdən fərqli olaraq, yəni biz orada dana bilərdik ki, bu telefon bizim deyil, qətiyyən onu düz atlaşdırsalar da biz orada onu inkar edərdik. Necə ki, hər bir şeydə penitensiyar xidməti təkzib edir, yalanla danışır. Yəni biz də onu edə bilərdik, amma yalan bizdən uzaq olduğu üçün, bunların hər birinə Allahın özü şahid olduğu üçün, yəni biz qətiyyən təkzib etmədik, heç bir narahat olmadan yəni izahat verdik ki, həqiqətən bu bizə aid telefondur, sadəcə uşağın sumkasından bilməyərəkdən təsadüf halda çıxıbdır. Görüşə getməmişdən əvvəlki zəngində Hacı dedi ki, mənə dəmirdən tefal çaydan gətirərsiniz yemək pişirmək üçün. Xarab olubdur mənim tefal çaydan, birini alarsınız. Bir dəmir tefal çaydan apardıq, bir də otağı isitmək üçün pletka. Qapı Qobustana daxil olarkən o pletkaya icazə verilmədi. Halbuki hər dəfə icazə verilib. Yəni biz orada 3 gündə bu soyuq havada uşaqlar necə soyuq otaqda qalsın. Və tefal çaydan dedilər ki, dəmir də olmaz. Bunları geri qaytardılar. Halbuki hər dəfə icazə verilib. Bu, onu göstərirdi ki, yəni yenidən bir problem. Hacı da orada narahatçılığını bildirdi ki, bu uşaqların siz qəsdən xəstələnməyini istəyirsiniz, xəstə uşaqlar gəlib bura və soyuq otaqda saxlanmaq fikriniz var. Yəni, pletkanı tifal çaydan keçirmədilər. Ondan sonra yenə
Əvvəlcə də biz anlamalıydıq ki, bu telefon çıxıbsa, bunu böyüdəcəklər. Bunu anlamamışdıq. Mən öz adıma deyim ki, mən onu anlamadım ki, yəni bu qədər problemlər yaradarlar. Bu 3 ay idi problemlər, necə deyim, orada əzab, əziyyətlər bitsin. Bitməyini düşündüyümüz halda bunlar yenidən bir problem yaratsınlar. Dedilər, bəli, cinayət işi açıldı, amma yenə heç ağlımıza gətirə bilməzdik bu qədərini. Əlbəttə ki, vəkil vasitəsi ilə bu işlər öz yolunu tapacaq inşallah ki. Səadət Bənanyarlı və Əli Məmməd bəy gedib Hacı ilə orada görüşüb. Hacı təxminən martın 8-i, 7-si falan bu aralar olardı. Taliyyə şikayətlərini onlara bildirib. Onlar deyiblər ki, yəni onlar da görüblər. Hətta onlar da deyiblər ki, biz gedib bununla bağlı müraciətlərimizi edəcəyik. Hacıya da bildiriblər ki, sən hər bir xəbərdə məlumatlısan. Çünki hər dəfə tali fikir bildirir, münasibət bildirir. Bu, yəqin ki, bu hakimiyyəti narahat edib. Ona görə Səadət Bənanyarlı gedəndən bir neçə gün sonra biz abunə olmuşuq. Aylarla, demək olar, tali həbsxanaya düşəndən biz abunə olmuşuq, ora qəzetlər göndərilir. Müsavat, Hürriyyət, Səs bu qəzetlər gedir. Tali deyir, Səadət Bənanyarlı gedəndən 2-3 gün sonra qəzetlərim dayandırıldı. Mənə qəzet verilmədi. Deyir, mən orada müraciət elədim, soruşdum. Onlar dedilər ki, bizə yuxarıdan sərəncam verilib ki, sizə qəzet verilməsin. O mənə çatdırdı bunu və sizə də məlum olduğu üçün penitensiyar xidmət yenə də bunu təksib etdi ki, bizdə heç bir problem yoxdur, poçta problem yaranıbdır. Poçtdan göndərilmir. Biz hansı qasidlə abunə olmuşuq, orada müqavilə bağlamışıq, orayla əlaqə saxladıq, dünən əlaqə saxladıq, mən həbsxanada gəlindən sonra. Orada da bildirildi ki, bizdə heç bir problem yoxdur, sizin aylığınız ayın axırına kimi olduğu üçün biz hər gün qəzetlər göndəririk, gedir posta yığılır. Mən deyir, postdan zəng elədim, soruşdum, dedilər ki, burada hər gün gəlir, burada yığılır, bizə icazə verilmir. Deyir, hətta dəftərxanaya da zəng elədim, dəftərxana da deyib ki, icazə verilmir. Göndərilməyə. Penitensiyarın mətbuat xidmətinə zəng eləyiblər. Onlar da deyiblər ki, göstərişdir ki, onlara qəzet verilməsin. Yəni, mətbuat xidmət özü bunu təsdiq eləyibdir. Deyir, bunu təsdiq eləsələr belə, biz yenə də hər gün ora qəzetlərimizi göndəririk. Baxın, bu qasidə deyirlər ki, bəli, göstərişdir, amma çıxırlar mediaya, təksib edirlər ki, bizdə problem yoxdur, bu çıxıq problemdir. Yenə də bunların həqiqətən yalan danışdığı hər dəfə özləri sübut edirlər. Biz yox, elə özləri, öz əməllərindən bunu sübut edirlər ki, yenə də yalan danışırlar. İndi görək, bunlar nə vaxta kimi bu qəzet problemini yaradacaqlar. Hətta həmin xanım dedi ki, bizə Kürdəxanı, Qobustan və bir başqa həbsxana dedi, bütün həbsxanalar bizə müraciət eləməyib, müqavilə bağlamayıb. Bir ki, Kürdəxanı, Qobustanı və bir başqa həbsxana bunlardan müqavilə bağlanılıb. Deyir, nə Kürdəxandan bizə şikayət gəlməyibdir, nə həmin o digər həbsxanadan ki, yəni bizə qəzet gəlmir. Yalnız və yalnız Qobustandan şikayət gəlibdir. Bu da onu bildirir ki, yəni məqsədli şəkildə qəsdən Talib Bağrovu məlumatsız qoymaq istəyirlər. Yenə də həqiqətən gülməlidir. Ona görə ki, Talib Bağrov haradan olursa olsun, bu məlumatlı olacaq. Ən azından evə zəng edəcək, biz evdə məlumatı verəcək, o yenə də xəbərsiz qalmayacaq. İstəyir qəzeti yox, nəyi kəsirlər, kəsinlər bu insan. Amma buna ixtiyarları çatmır. Sən bu insanı azadlıqda məhrum et, günahı olmadığı bir halda və sən qəzetdən də məhrum et.